Deyirlər, ya sahibə zaman demək şirkdir. Niyə? Çünki ya sahibə zaman deyəndə o elədikləri qələt eləmirlər. Ya sahibə zaman deyən körpə başı kesməz. Ya sahibə zaman deyən millət qanı içməz. Ya sahibə zaman deyən hüquq tapdalamaz. Ya sahibə zaman deyən hicab açmaz. Ya sahibə zaman deyən hicaba qadağa qoymaz. Ya sahibə zaman deyən məscidə qadağa qoymaz. Ya sahibə zaman deyən Allaha qadağa qoymaz. Məlum məsələn, sən bunu qəbul edəməyəcəksən, eləyə də bilməyəcəksən. Sən sahibə zamanı qəbul edəsən, Avropanın gəliri kesiləcək sənin üçün. Sən sahibə zamanı qəbul edəsən, sənə verilən məvacibat kesiləcək. Sən sahibə zamanı qəbul edəsən, o sənə verilən obyektlər, evlər əlindən alınacaq. Sən sahibə zamanı qəbul edəsən, qabaqçı kimi sigaret almağa pulun olmayacaq. Bahalı maşınlardan düşəcəksən aşağı. Sən sahibə zamanı qəbul edəsən, onda sənin zülümlərin və sənə qarşı olan haqsızlıqlar artacaq. Çünki sahibə zamanı qəbul eləmək bugünkü zülüm dünyasında zülmə yox deməkdir. Və mən zülümləri qəbul edirəm deməkdir. Sahibə zamanı tanımayan bir nəfər göstərir ki, onun haqqını taplayıblar. Ona qarşı haqsızlıq eləyiblər. Ona niyə burada dayanmısan deyiblər. Tanıyırsınız belə bir qurum? Belə bir cərəyan, belə bir ümmət tanıyırsınız? Yoxdur. O adam ki, gələ haqqı dana ona haqsızlıq ola. Haqqı dananların bayramıdır. Məlum məsələdir, Peyğəmbər demişdi, dünya kafirin cənnətidir, müminin isə zindanıdır. Həmişə zülümdə haqq tərəfdarlar olub. Ona görə Bəni İsrail bir günün içində 70 dənə Peyğəmbərin başını kəsdi. Heç yerdə yoxdur ki, Peyğəmbərlər bir dənə Yahudi başı kəsiblər. Onlar Peyğəmbərlərin başını kəsirlər. Bu günləri kim Peyğəmbərlərin yolundadsa, imamların yolundadsa, onlar zülmə məruz qalıblar, qalacaqlar da, amma yiyəsi gələnə qədər.